Qəşək səssiz adı var. Səsə bax, səsə bax qardaş, səsə bax. Təkərlərini dəyişdirmişik, rolunu dəyişdirmişik, motorunu dəyişdirmişik. Saatda 120-130. Çəkil qaqaş, çəkil. Görsən, BMW ilə gəlirəm yanından keçəm sən. Driftə bax qaqaş, maşına bax, maşına bax. Sağa sola drift eləyə eləyə gedirəm. Girib eləməsəm yaxşıdır, yavaş yavaş yavaş. 100 ilə gedir, 110 ilə gedir maşın bu dəqiqə. Hər kəs salamlar dostlar, yeni bir Mambazo bölümünə xoş gəldiniz. Keçən bölümdə qardaş kartof bişirməyə axırki başara bilmişdi. Gətirib bura yığmışdı bütün kartoflarımızı filan. Kartof deyəndə ki, adını da bilmirəm. Əslində kartof da var içində. Bir də peynir var da. İkisinin qarışığı nəsə yemək bir şey hazırlamışdı. Bir yemək hazırlamışdıq. Yəni bunu bilmirəm, indi sata bilirəm ya yox, bilmirəm dəqiq. Ona görə bunların hamısını yığacam buradan içəridən. Əslində mən bu yeməkləri hardan yığmalıyam? Bax soyuducumun içinə yığmağa ehtiyac yoxdur məncə. Burdan üstə nə gəldi var da burada. Burada yemək yığmağa ehtiyac yoxdur məncə. Ona görə ilk növbədə biz bunları yığırıq yavaş-yavaş burdan. Yəni yeməklərimizin yeri bura olacaq. Və burdan yığacağıq hamısını. Soyuducunun içinə də ataram 1-2 dənə, qalanını da yığaram burdan səliqəli şəkildə qalar. Çünki bunlar ayaq altında qalmasın. Bunların hamısını yığarıq burada bir topa. Nə qədər bişirə biliriksə, nə qədər bacara biliriksə yığarıq hamısını bura. Yavaş-yavaş hamısı qalar burada. Bu arada dostlar, əgər kanala yeni gəlmisinizsə, kanala aşağıdan abunə olub bildirimləri də aça bilərsiniz ki, mənə dəstək ola bilərsiniz. Əgər dəstək olmaq istəmirsinizsə də aşağıdan heç kanala abunə olmayıb dislike də ata bilərsiniz. Yəni sizin fikrinizi necə istəyirsinizsə elə deyin. Yavaş-yavaş bu yeməklərin hamısını buradan səliqəli şəkildə yığaq. Bu gün nə edəcəyik? Bu gün bu yeməkləri yığmaqdan əlavə olaraq oyunda gördüyünüz bu motorumuzu artıq yəni maşınımıza, BMW-yə taxmaq lazımdır. İkinci növbədə onu eləyəcəyik. Ondan sonra da bilmirəm ta indi ağaclar böyüyübsə ağacların o şlanqlarını filan çəkərəm. Lazım olan ağacları da yandırarıq. Başlayaq biraz da şurup tütün istehsalı eləyək. Görək nə qədər pul qazanacağıq, nə qazanmayacağıq. Mən bunu niyə belə-belə yığıram ki, bunları üst-üstə yığa bilirəm. Görsən bu yemək qabı zad deyilən bir şey var. Bunları hamısını belə səliqəli şəkildə yığardım. Gətir görək ya bura. Bunların hamısını buradan bir-bir yığaq qalsın burada. Çünki bu yeməklər hamısı bizə lazım olacaq. Deməli belə. Yığ-yığ, yavaş-yavaş yığaq bunların hamısını. Bir nə qədər vedrələrimiz zadımız boşalıb bizim. Gördüyünüz kimi 1, 2, 3, 4, 5 dənə filan 6 dənə vedrəmiz var. Buralarda da baxarıq hansı yetişibsə, hansı yetişməyibsə onları da yığarıq yavaş-yavaş. Bizim nə qədər burada indi kartofumuz var. Onların hamısını əkməliyəm mən. 20-30 dənə kartof əkəcəm aşkar. Düzdür, bunların yerləri düzgün şəkildə deyil. Bir nəfər deyir ki, burada aşağıda bilmirəm indi buradadır, hardadır. Aşağıda qardaş tütün əkmək üçün yer var. Şey əkmək üçün yer var evin altında. Evin altına hardan girirlər ki, mənim başım çıxmır. Evin altına giriş filan var ki buralarda. Hələ bir şey yazır, mənim başım qarışdı. Əməllə başı. Nəysə, bunların başını bıraq. Bunları yığdıqsa bura ehtiyac yoxdur. Bunu ver görün bura. Görək burada hansı yetişib, hansı yetişməyib. 100% bir getdi. Burada neçə 12 dənə kartofumuz var. Bu da 100-dür, bu da 100-dür. Bunları qoyuruq bura. Bu bir. Ver görün bura. Hansı yetişibsə tez bazar bunların hamısını yığmalıyam ki, kartof işi bitdi də düzdür. Bunlar neçə faizdir? 80% tütündür. 100 olanlar var, bir dənəsi 100 olur. Bunlar da 100 olsunlar. Onları da götürüb yavaş-yavaş tütünlərimizi düzəldərik. Onu da alverini eləyərik, gəlib pulumuzu qazanarıq. Birinci bu 12 dənə kartof var idi burada. Hanı? Bunu ver görün bura. 1 2 3 4 5 6 7 8 9. Sonra nə qaldı? 9 dənə oldu hələ. Neçə dənə var burada? 7 dənə var. 1, 2, 3, 1, 2, 3, 4, 5, 6, 7. Bunların hamısı düzdür. Sulu şəkildə gəlir. Mən yenə də hər etmə qarşı sulayıram buralara. Bunların hansının suya ehtiyacı varsa tez bazar bunları sulamaq lazımdır ki bunlarda problem olmasın sonra. Nəysə bu da belə. Bunu da atdıq bunun üstünə. Bir dənə bunun parçalarını tapa bilmirəm. 3 dənə parçası qalıb. Dediyim kimi 100% gətirək qoyaq bura. Bu qalsın burada. 5% 8%. Bunu da ataq bura. Bu da belə bu formada hazırdır. Bir dəqiqə mən şurubdan içməliyəm ki başıma problem gəlməsin. Sonra burada nəyimiz var? Bizim bu siqaretlər hansı ki başıma mən. Maşının içində nələr var idi, nələr almışdıq. Bax burada siqaret var. Bir, elə iki paskadır. Bir dənə də burada var. Aləm dəyib bir-birinə. Maşının içində heç xəbərim yoxdur. Bir də burdadır. 3 paska siqaret qalıb, bax kişi. Mən nə qədər satmışdım ki, mənim başım çıxmır. 10 paska satmışdım, 11 paska satmışdım. Yəni yumurtanın bir nəyəsini tapa bilmirəm. Nəysə, maşını verim arxaya, generator yandırım bir dənə. Generator yandırandan sonra buradan qapısını qaldıraq. Maşınımızı salaq içəriyə, qəşəng səliqəli şəkildə. Bir dənə bunun motorunu artıq dəyişmək lazımdır. Yandır görək. Allah yavaş yavaş. Allah dəydi mən səni. Avtobusa bax, mahnı zadda qoyub düz gedir öz üçün. Söndür. At neytrala. Çək bunu. Söndür. Deməli, buradan bunu belə açdıq. Bunu buradan belə eləyək.
Onu da qaldıraq yuxarıya. Deməli bizə nə lazımdır maşınımızı bir dəqiqə dəyişməsin. Bir yəndə rol almışdım ha. Bu rolu da dəyişdirəcəm indi. Yəni maşını konkret yığacağıq bu gün. Bunu söndür. Qazımız onsuz da azdır burada. Oyunun yaddaşı falan yazmağa lazım olacaq. Açarımızı indi götürək biz. Hani bizim açar? Ver görüm bura. Mən indi motoru sökmək üçün hansı şurupları sökməliyəm? Mənə maraqlıdır. Yəni burada biraz çox şurup sökmək lazımdır deyə düşünürəm. Amma hansı şurupları sökməliyəm demə. Gət görüm, gətir görüm bura. Deməli qardaş bax, motoranı. Bu vaxtıdır sən canım. Motoru ver görüm bura. Bura bağlıdır qardaş. 2 dənə bu şurup. 1 2 3 4 dənə bu şurup. 2 dənə də burada. Düzdür? 2 dənə 3 dənə də bunlar bağlıdır. Maşını onda qaldırım yuxarıya. Girəcəm altına da baxacağam. Düz əməlli. Bu başqa şey söküb dağıtmayaq da. İndi maşını imeyinli maşını sökək. Təzə şuruplar filan da almışam. Onları da birbaşa qoşacağam maşına. Maşın olacaq bomba kimi. Ver görüm bura. Maşının arxası karbon, qabağı nə bilim, şəffaf. Nə gəldi eləmişəm. Ver görüm bura. Girək bir dənə bunun altına baxaq maşının altına düz əməlli şəkildə. Görək burdan nəyi sökməliyəm, nəyi sökməli. Prosta açar hardadır? Deməli bir, yo açarı ver görüm mənə. Ay açarı ver görüm qardaş. Açarı ver girək bir dənə maşının altına. Deməli 2 dənə bu. 1 Bundan prosta hara yığmalıyam mən? Buradan dəmir qabımız var bizim maqnit. Mən maqnit qab bir dənə də almışdım axı səhv eləmirəmsə. Mən başım çıxmır. Mənim detallarım hanı? Maşının arxasında nəsə var? Yoxdur. A deyə burdadır deyirəm də. Bunu ver görüm bura. At bura bunu. Əslində bunu təzə şuruplar üçün almışdım. Təzə şuruplarımız olmadığına görə hal-hazırda bunu da qoyuruq bura. Gətir görüm bunu da bura. Lan hamısını yaxın qoyum ki özümə şurupları birbaşa üstünə tullaya bilim. Davay sökək dağdaq indi yavaş-yavaş. Hanı maşının motorun qabağı? İkincini də sökək. Bütün hər şeyini bunun bir-bir açmalıyam ki motoru normal şəkildə çıxarda bilim buradan. Orada da bir dənə şurupu açmışam sonra bağlamamışam. Açıq şəkildə qalıb şurup orada sən ona bax. Bu nə şurupdur ki? Hər nədirsə sökək keçsin. Gözümə nə şurup görsənirsə motor tərəfdə sökməliyəm. Bunların hamısını sökməliyəm. Əslində bunu yuxarıdan da sökə bilərdim. İndi qalxaq yuxarıya, görə bildiklərimiz adımızın hamısını oradan sökərik. Hələ ki mən aşağıdan nə görürəmsə onları sökürəm. Bax məsəl üçün görürsən bu motordursa, motordur da bu düzdür. Motora bu da bağlanıb. Bunların hamısı motora bağlanıb. Ona görə bunları sökmək lazımdır. Bunlar təzə şurupdur, yoxsa köhnə şurupdur? Bunlar təzədir. Bunları qoyuram yerə. Təzələri çünki mən bunlardan bəzilərini dəyişdirmişdim. Təzə şurupları yığaq yanımıza ki, bunların hamısını istifadə edəcəyik təzədən. Bağla, bağla görək də dümbələk. Gedir onu ilişdirir. Buradan mən necə sökməli onu? Necə mənim əlim çatmır ya? Neysə, qalxım yuxarıya. Buradan həll eləyərik biz bunu, qardaş. Yəni bizim bacara bilmədiyimiz bir şey yoxdur. Ver görüm, hə? Elə bilsən mən bunu sökə bilməyəcəm. Tulla yerə. Bunu da sök. Maşının motoruna aid hər hansısa bir şurup qaldı görəsən. Fikrimcə qalmayıb yəni, elə fikirləşirəm. Aha, oyda, maşının motorunu sökməyinə söktüm. Buradan bunu da çıxartdım, atdım çölə. Bu nədir? Başqa heç nəyin. Vay, bütün maşını dağıtdım, tökdüm mən çölə. Ver görüm bura. Sən öl, bir dənə salamat şey qalmadı. Hamısını söküb dağıtdım. Mən niyə çölə çıxa bilmirəm? Bu nədir belə? Nətər çölə çıxacağam həmən. Hə, belə çıxa bilərəm. Bu bizim köhnə motorumuz. Əslində bu köhnə motorla təzə motorun hər hansısa bir fərqi və yaxud da var, ya da yoxdur, heç görünmür. Vay, bunu bura qoyuruq. Qoymağına. Sonra buradan bunu qoyuruq, təzəni qoyuruq ha ondan sonra. Sonra nə qoymalıyam mən buna? Bunu qoydum. Gətir görüm indi. Bu hansıdır? Coin Auto. Bu bizim avtomatik şeyimizdir ha. Bu bizim bilmirəm nəyimizdir. Bunu da qoymalıyam bura. Gərək bunu da dəyişdirim. Motorun bəzi şeyləri köhnədir deyə, bəzi detalları təzədir. Şurupları ver bura, təzə şurupları. Burada bizim açarımız olmalı idi. Açarı hara qoydum mən? Bunu açarı hara tulladım ki, yaxşı. Ha buradadır. Ver görüm buradan açarı. Bax 1 2 3 Burada 4. 4 dənə şurupu yapışdırdıq bura. Bağla indi. Bunu bağlamana bağlayıram. Bunun öbür tərəfi, bu nədir? Təzədir bu. Ver bura. Bəzi şurupları aşağıdan dəyər əlim götürürəm onları. Ona görə. Yəni motorumuzu ki hazır eləmişik. Bilmirəm indi bunun sürəti necə olacaq. Bunun sürəti sizcə möhkəmləşəcək yoxsa yox? Bu sökülübsə deməli oradakı da sökülüb də. Bağla, bağla, bağla. Qobunu tam şəkildə bitirək. Çünki yerdəki tələ şurupdur onsuz da. Sonra obrusları bağlayarıq. Deməli bir dənə də buradan bağlamalıyam. Düzdür? Ver görək. Bunu da ver. Gör, bunu hara bağlayıram mən? Bağla da bağla. Nə gəldi bağlayıram. Sonra nə qaldı? Burada nə var? Bura nə bağlanır, nə bağlanmır? Hə, birini bura bağladıq. Maşının bu hissəsini təzəsini alanda gərək təzə detalla qoyum onu. Bunu da bağla bura. Aha, nəsə oldu təzə. Bilmirəm tay nə söhbətdir. Buralarda heç nə qalmadı ki. Yox, qaldı nəsə. Girin bir dənə maşının altına. Görün burada nə qaldı başqa. Bax 2 dənə bunları açmışdım bayaq. Bunları da bağlayım yerinə. Sonra maşının o avtomatik şey var, bu avtomat karobkası nədir? Onu da bağlamalıyam yerinə. 2 dənə də buradan açmışdım da. Bunları bağlamışam bayaq. 2 dənə bunları açdım, bağladım. 2 dənə bu bağlıdır. Sonra nə qaldı? Bu tərəflər hazırdır. Ver görüm bunda. Bunu da bağlayaq yerinə. Bunu da bağlayaq yerinə. Açaranı, açarı ver görək. Birinci şurup karobkasını götürürüm. Bunun bu tərəfdə şurup ehtiyacı var, yoxdur yox. 1 2 3 Ara gəldi şurup atmışam. Biabırsılıqdır gözlə görək. Açaranı, açarı ver. Yer göy şurupdur onsuz da.
Ana hep şeyler. Bunu bağla yerine. Bunu bağla yerine. Yani gördüğünüz kimi dostlar, maşının motorunu artık değiştirmişik. 2-3 tane şuruplar kalıbları da bağlayaq, sonra testimizi eləyəcək. Görək bu maşın necə gedir. Sürətinə bir təsir eləyir yoxsa eləmir. Görə görmə bunda dümbələk. Bağla görək bunda. Burada nə qaldı? Bir dənə yer qaldı. Buralarda şurup var. Təzə şurup, təzə şurup lazımdır. Təzə şurup, təzə şurup ver. Təzədir, köhnədir, bilmirəm. Bağlayıram uje. Bunu da bağladıq bura. Bu da belə. İndi burada bizim başqa nə şuruplarımız qaldı, nə detalımız qaldı. Bir dənə maşının motoru var da burada hal-hazırda. İndi görə maşını xotlanacaq. Xotlanmasa bir abırçılıq. Aha. Qəşəng səssiz adı var. Maşının səsinə bax sən zəl. Uğuldayır maşının motoru. Görürsüz? Bilmirəm indi sürətinə təsir eləyib yoxsa yox. Bunu aç, hələ gəlmişkən buradan bir dənə buradan açarı ver. Buradan bunun rolunu da dəyişdirək. Aç görə ya bunu. Bu rolu görüb əgər pikapa qoşa bilsən, bu rolu da pikapa qoşar ha. Ver görüm bunu bura. Burada bizim təzə rolumuz var. Burada qəşəng rolu oxşuyur nəsə. Yarış roluna oxşuyur. Va, bu başqa məsələ. Buradan bir dənə təzə şuruplardan götürək görək. Hansı şurupdan qoşaq ona? Yaşıl göy lazım deyil. Ver görək rozdan zətdən. Düzdür, biraz qəribə rəngdir, amma ağaraq. Ayo, heç bundan bağlamağa ehtiyac yoxdur axı buna. Bu bağlanar məncə. Nəfisiyom, yaşıl rəngdə bomba kimi. Açar anı, açar da ver. Şurupu da bağlayaq. Bağla, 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 bağla. Oyda, maşının roluna zadında bax bomba kimidir sənə. Bu da belə. Nə qaldı başqa? Yəni maşının detallarına aid heç nə qalmadı. Motor zadı aparıb satarıq. Pikapın roluna baxım görüm. Əgər bunu ona qoşa biləcəm yoxsa yox. Yoxsa pikapı elə pikapın heç rolunu dəyişə bilmirəm axı mən. Pikapın heç mən ümumiyyətlə heç bir əşyasını dəyişə bilmirəm deyəsən. Bunun yerinə karbon alsaydım bundan yaxşı idi. Xotda. Səsə bax, səsə bax qardaş, səsə bax. Yerindən maşının qalxmağı zadı. Gedək elə bir dənə şəhərdən benzin alıb qayıdaq. Zordur ya. Saxla bunu. Ver görək ya oradan benzindən. Birinci prosta şurup zadı içək. Ondan sonra gedək. Evə bir dənə dəyim, şurupdan zaddan içim. Sonra gedim. Hanı bizim şuruplarımız, yeməyimiz. Yeməyimizi ye, şurupumuzu iç. Getdik qaş, getdik. Tütünlər zaddan hazırdır. 80%-lar. Bunlar da az qalıb, hazır olurlar. Bir dənə prosta şəhərə dəyim gəlin. Bizim burada nəyimiz var, nəyimiz yoxdur. Ver arxaya görək. Gedim mən də görüm təzə nə var, nə yox. Bəzi təzə şeylərdən ala bilərəm yoxsa yox. Sürətə bax sən canı. Gör necə gedir maşın. Bomba kimidir. Burada neon işıqları yandır. Neon işıqları da yandır. Rəngini qoyursan belə. Biraz bunun faizini azaldırsan. Maşın öz rəngi nə rəng eləyir mənə görəsən. Bunu belə 50 qoy. Koloru ilə göy rəng. Bu başqa məsələ. Burası maşın öz rəngi nə rəng eləyir bilmirəm də. Təkərlərini dəyişdirmişik, rolunu dəyişdirmişik, motorunu dəyişdirmişik, bəzi detallarını dəyişdirmişik. İndi gedib görüm təzə detal nə var, təzə detallardan xırda xuruş şeylərdən varsa yavaş-yavaş alaq onları da dəyişdirək. Maşının radiosu yoxdur, buna bir dənə radio qoşmaq lazımdır. Yəni yarışlarda filan hansı maşın qabağımıza çıxa bilər bizim? Az qala dəymişdim ya buna. Ay çəkil qaqaş, çəkil görək. Drift eləyə gedirəm sənə. İçəridən sürmək də bir ayrı ləzzət elə mənə. Qaydanda pendiri də almalıyam. Kartof filan əkirik deyə, pişiririk deyə. Pendir bizə lazım olur. Burada bizim mağazamızdır. Salam aleykum qaqaş. Mən gəldim. Benzini burada verə saxlayaq. Benzin hansı tərəfdə idi bunda? Bu tərəfdə də. Hə, pisim. Ver görüm ha bura. Dümbələ yığ. Neçə gündür mən BMW ilə gəlmirəm bura. Elə biz kasıb ha mə. Hə, gəlin görüm bura qaqaş. Aç bunu. Aç bunu da. Polunu bak eləyə maşınımızı. Onsuz da polunu baxdı bildiyim qədərilə. Hər ehtimal qarşı yenə də nə qədər varsa dolduraq bura. Bunu da doldur. Bunu da ver bura. Bunu da açıb dolduraq ki, bizim burada generatorumuzdur, elektrikimizdir filan. Hamısını yəni bununla təmin eləyəcəyik inşallah. Bas keçsin. Bunu da belə. Bunu da belə. İndi görək burada bizim nəyimiz var. Nəyimiz yoxdur. Bunlara bir yəni salam verək. Yətərsiz qaqaş. Divijeni, divijeni. Bunları üçünlüyüm. Bas keçsin. Çox kofe deyir. İçməyə başın gicəllənər. Ölüb eləyərsən. Bunlar nə işə yarayır? Yəni window tint. Yəni pəncərə təmizləyəndir. Nədir bu? Gözə görək. Maşını biraz şeylərini dəyişdirmək lazımdır. Valla nədirsə bilmirəm. Dəyişdirmək olar. Ala bilərik də bunlardan da. Belə çox baha deyil yəni. Burada chrome rəng var. Spray paint, yellow, yellow, blue, green, matte, black. White clear. Clear nədir ki, təmizləyir maşının rəngini, yoxsa necə? Vay, bu nə var rə maşını? Bas görək bunu. Mat verir, parıldadır yoxsa? Qəşək. Təmizlədir rəngi. Hər nə qarırsa qəşək şey eləyir sənə. Lezzetli qaldı. Neçə faizdir bu? 57.
Vur görək, vur görək, hər tərəfinə vur. Ha, maşının rəngini sən düzəldir, təmizləyir. Hər rəngi təzəliyir, nağarır. Vay, sən maşın özünə gəldi, indi bağla görək ya bunda, sonra qaçıb gedər, ya buralarıq. Maşının rəngi indi, qardaş, nəyəsə oxşadı. Bomba kimi. Prosta qırmızı rəng nə məncəvcə o deyil də, yəni. Nə rəng eləyə maşınımızı? Ha, bunu almışam. Bu lazım deyil. Bu detallardan hansını dəyişdirməliyəm mən? 299 dollara xırda bir dənə detal da. Bu nədir? Bunu dəyişdirmişəm vaxtında. Quş deyə dəyişdirmişəm. Bunu almışam, deyilmi? Hamısı 139 dollardır onsuz da. Ha, bu motoru almışam. Yəni ikinci motora ehtiyacım yoxdur. Qaqaş, gözvə işıq tutum gələk sənə. Bunu bir dənəsini də ver, tay sənsən. Maqnetik bir şeydir. Sonra nə var burada? Bu maşını sürənmirəm, ha, yersizdir. Burada mən nə rəng eləyə bilərəm? Biraz belə eləyək, biraz belə, biraz belə. Nə rəng çıxır? Bu rəng çıxır. Bay. Eynisini eləmək istəyirəm, ayda. Yo, lavanda rəngi. Nə rəng eləyək maşınımızı? 152. Bunu 150 eləyirik. Bunu edirik 170. Bunu da eləyirik 255. Ya da bu rəngi eləyək. 210 eləyək bunda. Bundan almaq lazımdır. Deməli, 170, 150, 210. 170, 150, 210. Bu nə rəngdir? Paint AA42 spray paint. Workbench-dir bu, ha, heç nə. Bunu ver. Ola bu nədir? Çölə tullayamıram. Tulla bunu çölə. Bunu tulla çölə. Bu nə rəngdir? Mən bilmirəm bir şey. Bunu ona qarışdırmaq lazım deyil. Bir dənə şurubumuzu içərəm də, yəni lazımdır mənə. Ver görüm bunu bura. Maşını bir dənə belə rəng eləyək. Maşın yəqin ki belə qaralacaq, sonra bozaracaq, sonra ağaracaq. Aa, bu başqa məsələ. Nəsə fərqli bir şey oxşadı. Yəni qırmızı maşından üçün mənim başım gicəllənirdi. Vur, vur, vur. Polnu elə, polnu elə. Polnu eləmək lazımdır ki görək maşın nəyə oxşayır, nəyə oxşamır. Buradan da basaq biraz bu rəngdən. Vur, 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 vur. 222. Bu da belə. Biraz üstü qaldı. Üstündən də vuraq biraz. Bu o rəngdir görəsə. Maşın sənə şey oxşadı. Göy quşağına oxşadı. Bu nə rəngdir? Bu ikisi bir imiş ya. Mən götürüb onu şey elədim. Biraz da bundan vuraq görək. Bəs bu nədir? Yuxarısı ayrı olur bunun. Niyə bunun qıraqları ayrı, yuxarısı tamam ayrı oldu ya? Nəysə, maşını sənə öl. Bayram yumurtasını oxşatdım. Qəşəydi, qəşəydi. Ver görək bura. Bu rəngləri ver, bu evi rəngləyəcəm bunlardan. Ver bura. Bunu da ver. Bu nədir? Bunu tulla yox. Bundan bir dənə də varsa, bir dənə də onu alıb. Ay, bağlandı ya bura. Nəysə, getdi evimizə, işimizə. Bağla. Bu nə rəngdir? Bu boşdur. Tulla o tərəf, ala bunu. Nəysə, getdi evimizə. Üşə gecdi. Saat neçədir? Saat 8-dir, qaqaş. Gedək görək evimizdə yatıb dura biləcəyiz olmasa bu gün. Saat 6-dır burada, şey, yavaş-yavaş zingilov zat çalır. Saatda 120-130. Yavaş-yavaş-yavaş. Ala, pendir alacaq edəm, nəysə qalsın. Kartoflar yetişsin, gəlib alıb gedərəm. Gecdir onsuz da pendirlər filan hamısı bağlıdır məncə. Ala, yavaş-yavaş-yavaş-yavaş. Çəkil, qaqaş, çəkil. Görsən, BMW ilə gəlləm yanından keçəm sən. Driftə bax, qaqaş. Maşına bax, maşına bax. Sağa sola drift eləyə gedirəm. Girib eləməsəm yaxşıdır. Yavaş yavaş yavaş. 100 ilə gedir, 110 ilə gedir maşın bu dəqiqə. Ola yavaş yavaş. Hara getdim, düşdüm ola mən. Nağarram ola sənin canın. Bu oyunda da avtoşluq eləmərsən, nə gərək. Saxla. Düş görək aşağıya. Gedək bir dənə oyunumuzu yaddaşa yazaq. Yataq, duraq, səhər açılsın. Ona görə ki, qaqaş. Əslində benzin qalsa yaxşı orada. Yandır görək bir generatoru. Yataq indi, səhər açılsın, ondan sonra you coffee. Ay, çox coffee içmişəm. Başı gizəllənir yetimin. Deyir ki, yəni çox coffee içmişsən deyə. Bu işığı mən niyə yandırmışam ki, söndür görək bunu. Həddindən artıq çox coffee içdiyimə görə yata bilmirəm. Deyir, yəni biraz çox coffee içmişsən də, biraz azalt da bunu. Heç olmasa yaddaşa yazaq oyunumuzu. Biraz başımız dincəlsin də, kompüterin qabağında yorğunluğumuz artsın, ondan sonra yata bilək ki, səhər açılsın. Yaddaşa yazdıq, indi görək yata biləcəm. Ha, indi yata bilirəm. Yəni ki, birbaşa səhər tezdən olar. Gecənin bir yarısı durmaz yəqin ki ayağa. 5-ci gün. Yat görək, hə, səhər açılmalıdır. Səhər açılsın ki, biz görək nə eləmişik, maşın nə rəngdir, evi rəngləyə bilirəm, yoxsa rəngləyə bilmirəm. Yenə saat 7-nin yarısında durdu ayağa da dümbərək. Ver görüm buradan bu kraskanı. Görüm bu evi rəngləyə biləcəm. Qarajı rəngləyə bilirəm, qarajı rəngləyə bilmirəm. A, evin rəngi nə var sən can? Biabırsı, biabırsı. Oğlan rəngi deyə promo. Tulla bunu. Əslində bunu zibil qabına atmalıyam ki, bunu deyir ora ata bilmərsən. Gördüyünüz kimi dostlar, maşınımızın motorunu dəyişdik. Həmçində rolunu dəyişdik. Biraz da rəngini dəyişdik. Maşınımız bu hala gəldi çıxdı. İnşallah gələn bölümdə də gedib oradakı o ağacları artıq həll eləmək lazımdır. Bu tütünləri həll eləmək lazımdır. Yəni ağaclarımız filan hamısı böyüyüb, onları bir-birinə birləşdirib şurub istehsalına başlayacağıq. Əgər kanala yeni gəlmisinizsə, aşağıdan kanala abunə olub bildirimləri açmayı yaddan çıxartmayın. Növbəti videoda görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.